Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti mayın 26-29-unda Bakıda keçiriləcək Texnofest Azərbaycan Aerokosmik və Texnologiya Festivali ilə əlaqədar iş rejimini dəyişəcək. Unikal bu barədə quruma istinadən xəbər verir. Məlumata görə, festivalın Bakı Kristal Zalı və Dənizkənarı Milli Parkın ərazisində keçiriləcək nəzərə alınaraq, metronun 28 mart, sahil, içəri şəhər və nizami stansiyaları gücləndirilmiş iş rejiminə keçəcək. Əlavə işçilər ayrılmaqla xüsusi növbətlilik cədvəli tərtib olunacaq. Tədbirin keçiriləcəyi 28 və 29 may tarixləri Azərbaycanda bayram və istirahət günləri olsa da, qatarların hərəkətinin adi iş günlərində olduğu kimi optimal qrafik üzrə tətbiq edilməsi qərar alınıb.